Andasit Phantom 3 gaming kreslosu digər Andasit modellərinə baxanda qiyməti nisbətən ucuzdur. Deməli, üstün cəhətlərdən biri üst örtüyü parça materialındadır. Yəni yay aylarında tərləməyə meyilli olan şəxslər bu kreslodan istifadə edəndə çox tərləməyəcəklər. Nəyə görə? Çünki parça materialdır hər bir yeri. Altı, üstü, arxası və s. Bu deməli, gördüyünüz əlavələri ləğv eləmək olar. Yəni bu üzərinə yapışmış formada deyil. Üstün cəhətlərindən biri minimal 90, maksimum, yəni minimal 90 deyəndə ki, maksimum 150 kiloqrama qədər çəki tab gətirə bilir. Dirsək atlıqları burada 4 deyil. Mənfi cəhətlərdən biri, yəni burada ancaq siz dirsək atlıqlarının hündürlüyünü tənzimləyə bilərsiniz. Amma ki, digər modellərdən fərqli olaraq buradakı dirsək atlıqların da yumşaqlığı adama ayrıca bir komfort verir. Neçə dərəcə bucaq altında açılır, əsas vacib olan funksiyalardan biri. Baxaq. Hardasa düşünürəm, 150 dərəcə bucaq altında açıb istifadə eləmək olar. Andasit firmasının keyfiyyətini siz özünüz bələdsiniz. Dediyim kimi, tək bu model deyil. Digər modellər də icomp.az səhifəmizdən, veb saytımızdan baxa bilərsiniz, tanış ola bilərsiniz. Bir kart, tam kart və daxil kreditlə də götürülmək mümkündür. Əlavə sualınız olarsa, zəhmət olmasa bizə yazın. Sizə daima, daima qulluq etməyə nəyi hazırıq.